Olar olar abi. Yani hörmətsizlik necə ola bilər? Yəni ki dərsi pozan bir şey olsun. Amma belə kiminsə işi varsa çıxıb gedirsə, yəni dərsi pozmursa. Qardaş, qəlb xəstəliklərinin əmələ gəlməyində yalnız nəfsin mi rolu var? Bu, tutaq ki, həsəddir, təkəbbür idi, digər qəlb xəstəlikləri burada. Onlar hamısında nəfslə əlaqədir, nəfsə bağlıdır da. Əsasən insanın nəfsinə bağlı, bəli, qəlb xəstəliklərinin əmələ gəlməsi, yəni insanın nəfsini müalicə etməməsindən irəli gəlir. Necə ki, Allah-u Teala Quran-Kərimdə bir çox yerdə insanın nəfsini təmizləməsini əmr edir. Və buyurur ki, qad əfləhə mən zəkkəhə. Allah-u Teala Şəms surəsində 7 dənə andla, والشمس وضحاها والقمر إذا تلاها والنهار إذا جلاها والليل إذا يغشاها والسماء وما بناها والأرض وما طحاها ونفس وما سواها فألهمها فجورها وتقواها قد أفلح من زكاها يددنا أند نان أند تشير بس هنا ديكي قد أفلح من زكاها ديكي أرتخ ديكي نفسيني تزكية إدن تمزليان نجات تقمشتر نفسين ده تزكيةسي نين olur؟ Yəni, insanın, nəfsin təzkiyəsi insanın itaətlərə yönəlməsi ilə, ilm öyrənməsi və o ilm üzərə itaətlərə yönəlməsi ilə olur. Nəfsin təzkiyəsi itaətlərlə və günahlardan çəkinməklədir. Və insanın, yəni, qəlbində o xəstəliklərin baş verməsi insanın nəfsindən irəli gəlir. Və həmin xəstəliklərdən insan qəlbini təmizləməyə çalışmalıdır. Və təmizlədikdən sonra o qəlbi gözəl xislətlərlə və həmin o çirkin, pis xasiyyətlərə zidd olan gözəl xislətlərlə müsəlmanları sevmək, onlar üçün xeyir istəmək bu kimi yəni xislətlərlə insan nəfsini tərbiyə eləməlidir. Amma nəfsindən o şeyləri çıxartmadan nəfsini tərbiyə eləməsi mümkün deyil. Ona görə alimlər deyir ki, əvvələn ət-təxliyə, thumma-təxliyə. Təxliyə nədir? Təmizləmək. Necə ki, təsfiyə və tərbiyə. Təsfiyə nədir? Təmizləmək. İnsan təmizləməlidir ki, hətta o qəlbinə yəni yaxşı şeyləri yerləşdirə bilsin. Yaxşı ilə pis o qəlbdə heç vaxt cəm ola bilməz. Mütləq qəlb, yəni pis o çirkin vəsiflərdən, sifətlərdən uzaqlaşmalıdır ki, hətta ora yaxşı şeyləri yerləşdirə biləsin deyə. Buna görə də şək yoxdur ki, insan davamiyyətli şəkildə Allahdan yardım istəməlidir. Yardım məsələsi mühümdür. Yardım istəmək məsələsi mühümdür. Dəvətdə hikmət dedikdə Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi və Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələri ilə müamiləsi necə edibsə, nə şəkildə edibsə o formada dəvət etmək. Sən baxırsan Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə, Peyğəmbər sallallahu aleyhi və səlləm kafirlərlə də müamilə eləyib, Peyğəmbər sallallahu aleyhi və səlləm öz ətrafında olan xətaya düşən sahabələrlə də müamilə eləyib, münafiqlərlə də müamilə eləyib və bu müamilələrə baxırsan və görürsən ki, yəni necə müamilə eləyibsə, deməli hikmət budur. Amma yəni hər kəsin özünün düşündüyü bir şey deyil hikmət. Yəni hikmət Quran və sünnəyə bağlanmalıdır. Sünnədən götürülür. Hər kəs mənə görə bu daha hikmətlidir demək, yəni bu düzgün deyil. Yəni hər bir kəs hikmətli olmaq istəyirsə, mütləq və mütləq, yəni sünnəyə qayıtmalıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrinə qayıtmalıdır, onların dəvətinə baxmalıdır. Yəni bu formada, yəni gözəl şəkildə, mülayim şəkildə, Quran-ı Kərimdə Peyğəmbər sallallahu aleyhi və səlləmi Allah-u Teala bizə gözəl örnək olduğunu buyurur və həmçinin də Peyğəmbər sallallahu aleyhi və səlləmə dəvətdə mülayim olmağı əmr edir. Deyir ki, sən Allah təala deyir ki, "Vədu ilə səbil rəbbikə bil hikməti vəl məuizətil həsənə." Sən Rəbbinin yoluna hikmətlə və gözəl möizə ilə dəvət elə. "Və cədilhum billəti hiyə əhsən." Və onlarla deyir ki, ən gözəl şəkildə mücadilə et. Həmçə başqa ayədə Allah təala deyir ki, "Vəlev kuntə fəddən qalidəl qalbi lən fəddu min həvlik." Deyir ki, əgər sən acı dil və sərt olarsansa və qəlbi sərt olarsansa deyir ki, onlar sənin ətrafından qaçarlar. Və ona görə insan bacardığı şəkildə, yəni dəvətdə mülayim olmalıdır.
və elm üzərə dəvət etməyə çalışmalıdır. Ən gözəl hikmət insanı elm üzərə dəvət etməsidir. Ən uca hikmət insanı elm üzərə dəvət etməsidir. Elmsiz dəvət, hər kəsin özünün düşündüyü kimi dəvət etməsi bu yəni hikmət deyil. Sən özünə görə düşünə bilərsən ki, bu hikmətdir. Mən burada hikmət işləyirəm. Amma sənin düşünməyinlə deyil. Sən mütləq qayıtmalısan hədislərə, əsərlərə ki, həqiqətən bu hikmətdir yoxsa yox. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, "Mə kənə rifqu fi şeyin illə zənə və mə nuziə an şeyin illə şənə." Rifq, mülayimlik nə də olarsa, onu deyir ki, bəziyər. Və nədən deyir ki, mülayimlik götürülərsə, onu pisləyər. Ona görə, yəni, dəvətdə, xüsusən də mülayimlik çox mühümdür. Yəni, çək yoxdur ki, mülayimlik deyəndə o demək deyil ki, sən Allahın əmrlərindən tənəzzül edəsən və kiməsə Allahın əmrində keçəsən, yəni, belə bir şey deyil dəvət. Əksinə, Allahın əmrləri, Məhəmməd sallallahu aleyhi və səlləmin gətirdiyi əmrlər, sünnələr olduğu kimi yerində qalmaq şərti ilə hikmətli olmalısın. Yəni, ona müxalif olub hikmətli olmaq mümkün deyil. Sağ ayaqla məscidə girmək məsələsi Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhadan gələn hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhadan deyir ki Kənən nəbiyyü sallallahu aleyhi və səlləm yuhibbu təyəmmunə fi tərəccülihi və fi tuhurihi və fi şə'nihi kullihi. Deyir ki Peyğəmbər sallallahu aleyhi və səlləm bütün işlərində saçını tarmasında və dəstəmazda sağ tərəfi və deyir, bütün işlərində sağ tərəfi sevərdi. Şək yoxdur ki, burada bütün işlərində deyində, yəni gözəl işlərdə, yaxşı əməllərdə sağ tərəfdir. Yəni, bu hədisə görə, yəni sağ tərəfdir. Məscidə daxil olmaq da uca əməllərdən olduğuna görə sağ tərəflə, sağ ayaqla girilir. Amma onun əksi olaraq, yəni ayaq buna daxil olanda sol ayaqla girilir. Məsciddən çıxanda, məscid daha əzəmətli olduğuna görə, daha şərəfli olduğuna görə məsciddən çıxanda sol ayaqla çıxırsan, yəni bu formada. Amma o birisi suala gəldikdə isə tam şəkildə məlumat verə bilməyəcəm. Daha doğrusu Allah bilir. Qardaş, inşallah bir-iki dənə sonra kifayətlənəcəm. Qəlbdən keçən hər hansı bir mənfi fikirə görə və yaxud da ola bilər ki, qəlbə keçən fikir də şirklə bağlı. Ona görə yazılırmı insanın əməl dəftərinə? Yox, insanın qəlbində, xatirinə gələn şeyə görə ona günah yazılmır. Və sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmdən bu barədə soruşurlar ki, sahabə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bəzən deyir, insanın qəlbinə elə bir şey gəlir ki, onu dilinə gətirməsi onun üçün göydən yerə düşüb yerə çırpılmasından daha şiddətlidir. Elə bir şey deyir, qəlbinə gəlir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onu hiss edirsiniz. Əgər onu hiss edirsinizsə, elə o imanın özüdür. Yəni, nədir orada imanın özü? İnsanın onu dilinə gətirməsindən bu şəkildə qorxması. Amma qəlbində və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, insanlar yəni, qəlblərinin yəni, xatirlərinə gələn şeylərə görə soruşulmayacaqlar. Buyur. Qeybət nə vaxt olur, bəyan nə vaxt olur? Yəni, qeybət nədir? Qeybət, Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, dikrukə əxakə bimə yəkrah. Sənin öz qardaşını, onu xoşlamadığı şeyə zikr etməyin. Amma burada alimlər qeybətdən bəzi şeyləri istisna eləyiblər. Onlardan da biri, yəni insanın hakimə şikayət etməsi, və həmçinin bidətçinin bəyan olunması, bu kimi şeylər qeybətdən sayılmır.
Əksinə bunlar ibadətdən sayılır. Əksinə insanın bidətçini bəyan etməsi, insanları onun şərrindən çəkindirmək ibadətdən sayılır. Lakin burada bir məsələyə diqqət yetirmək lazımdır ki, yəni artıq elə bir hal baş verib ki, bidətçinin qeybəti adı ilə birinci hökm verilir, sonra o qeybətdə rahat olsunlar deyə. Artıq rahat şəkildə kiminsə hökmü verilir ki, sonra ona onun haqqında danışılanda qeybət saymasınlar deyə. Yəni bu da müsibətdir. Yəni sən birinci növbədə bidətçi olduğunu isbat etməlisən, ondan sonra deyəsən ki, onu bəyan edirəm. Əgər isbat etməyibsənsə, sən bunu qeybət adla, bu onun özü qeybətdir. Yəni sən insanda olmayan bir şeylə və yaxud da ki, insanda hər hansı bir bidət əməl ola bilər, amma o bidət əməlinə görə o hələ ona bidətçi hökmü verilməyə bilər. Yəni bu yolları keçmədən sən əvvəlcədən ona bidətçi hökmü verib, onu qeybət etməsi və adını da bidətçinin qeybəti adı qoymaq, yəni bu, yəni batil bir şeydir. Əksinə həmin qeybət ona da yazılır. Və üstəlik də o hökmün, yəni günahı onun üçün yazılır. Qardaşlar, Allah sizdən razı olsun. Allah qardaşın dilinə bərəkət Amin. Versin. Salamu aleykum və rəhmətullah və bərəkət. Allah razı olsun. Sonra qalanlar. Buyur qardaşlar.